Son vaxtlar Ermənistanın baş naziri Nikol Paşinyan başda olmaqla bu ölkənin rəsmiləri Azərbaycanın əzəli və tarixi torpaqları ilə bağlı təxribatçı bəyanatlarla çıxış edirlər. Azərbaycan Ermənistanın bu addımlarını status-kvonu saxlamağa yönəlmiş qeyri-konstruktiv addım kimi qiymətləndirib. Oxu Az xəbər verir ki, bunu Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmaya Məmmədova bildirib. Onun sözlərinə görə Azərbaycanın işğal olunmuş ərazilərinin ilhaqına çağırışla Ermənistan beynəlxalq hüquq norma prinsiplərini, BMT nizamnaməsini, Helsinki yekun aktını və BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi 822, 853, 874 və 884 sayılı qətnamələrini ayaq altına atır, təhqir edir və beynəlxalq ictimaiyyətə, xüsusilə münaqişənin danışıqlar yolu ilə həllinə məsul olan qurumlara total hörmətsizliyi nümayiş etdirir. Bu barədə daha ətraflı məlumatı Oxu Az saytından əldə edə bilərsiniz.